Smartfonlar dolayı yolla sosial media günlərimizin, həyatımızın ayrılmaz hissəsinə çevrilib. Belə olan halda daim əlimizdə olan, diqqətimizi üzərinə çəkən bu cihazlardan istifadə müddətini idarə etmək çətinləşir. Amma narahat olmayın, çünki həll yolu yenə bizdədir. Azərselin təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Nömrə 1. Desert Island. Google-un bu sahədə hazırladığı tətbiqlərdən biri Desert Island adlanır. Tətbiqin işləmə prinsipi çox sadədir. Məşğul olduğunuz vaxtda tətbiqə daxil olursunuz və yalnızca sizə vacib olan tətbiqləri seçirsiniz. Beləliklə, telefonu hər açdığınızda yalnızca seçdiyiniz tətbiqləri görürsünüz. Tətbiq launcher kimi çalışır, işinizi bitirdikdən sonra tətbiqdəki palma ikonuna toxunub, yeni açılan pəncərədəki 3 nöqtəyə basaraq çıxış düyməsinə toxunmaqla tətbiqi bağlaya bilərsiniz. Tətbiq bağlanmazdan əvvəl həm seçdiyiniz, həm də digər tətbiqlərdən neçə dəfə istifadə etdiyinizi göstərəcək. Nömrə 2. Morph. Digər bir digital well-being tətbiqi Morph yenə istifadəçiləri disiplinə salmaq üçün hesablanıb. Morph-un menyusunda siz gün ərzində məşğul olacağınız fəaliyyətləri və həmin dövrdə sizə vacib lazım olacaq tətbiqləri işarələyirsiniz. Morph-da göstərişlərə uyğun formada müəyyən vaxtlarda müəyyən tətbiqlərdən istifadənizə imkan yaranır. Amma yalnızca işarəli tətbiqləri göstərir, başqa heç nə. Nömrə 3. Postbox. Postbox birbaşa bildirişlərin idarə edilməsi ilə məşğul olur. Sizin gün ərzində diqqətinizi dağıda biləcək bildirişlərdən uzaq durmağınız üçün 4 seçim verir. Bu da o deməkdir ki, gün ərzində 1, 2, 3 və ya 4 dəfə bildirişlərə baxa bilərsiniz. Seçiminizi etdikdən sonra vaxt aralıqlarını müəyyən edib tətbiqi işə sala bilərsiniz. Daha çox faydalı və maraqlı texnoloji xəbərlərdən xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olmağı, bildirişləri açmağı və bizi Instagramda izləməyi unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.